Biz mən ritorikanı da bəyənmirəm, Ləman xanım. Baxın, nazir çıxır deyir ki, biz deyir, əslində əvvəllər deyir 17% alırdıq vergini. 2009-cu ildə dövlət güzəşt elədi sizə, xalqa güzəşt elədi və bunu ləğv elədi. İndi biz hələ ən yaxşı halda bunu 5%-dən başlamışıq, 7-yə qədər qaldıracaq. Yenə 7% sizdə xeyir var. Yəni bilirsiniz, nazir və vətəndaş kimi danışmır bu. Bilirsiniz necə danışır? Şirkət rəhbəri və müştərilər kimi danışır. Yəni bu belə deyil. Biz müştəri deyilik, biz bu dövlətin sahibləriyik, biz bu dövlətin vətəndaşlarıyıq, biz bu dövlətin qurucularıyıq vətəndaşlar olaraq. Biz bu dövlətin ayaqda qalması üçün ömrümüzün bir hissəsini gedib əlimizdə avtomat sərhəd qoruyuruq, düzdür? Vergisini veririk, bayrağını qaldırırıq, buranın dövlət olması üçün qanunlarına tabi oluruq, konstitusiyasına tabi oluruq, seçkilərə gedirik. Yəni bura dövlətdir. Bu şirkət deyil ki, siz öyle sağ olun deyin ki, biz sizə bu qiymətə veririk. Yəni təfəkkür odur. İzah edə bildim. Məsələn, keçən gömrük komitəsinin rəhbəri də çıxıb danışır ki, insanlar deyir, gedib xaricdə istirahət eləyə bilirlər, ora pul xərcləməyi istəyirlər və xərcləyirlər, amma bizə vergi vermək istəmirlər. Bu yanaşmaya bax. Yəni bunda yanaşma odur ki, biz sən istirahət edirsənsə, canın çıxsın ödə. Canın çıxsın ver. Qardaş, bu vətəndaş da dünyanın hər yerində vətəndaş az ödəməyə çalışır. Vergisi, gömrüyü. Amerikada belə belədir. Dünyanın hər yerində. Bunlar amma yanaşması bilirsiniz, biz necə eləyək ki, məsəl üçün də bəlkə gömrük islahatları eləyək, bu gömrük islahatları sayəsində, məsəl üçün deyək də, oradan ərzaqlar və yaxud da geyimlər və yaxud da tam texnologiya ucuz gəlsin, bizim insanımız daha yaxşı yaşasın. Məsəl üçün 800 manata aldığı texnika, gömrüklü, vergili aldığı texnikanı biz azaldıq, getsin 800 manata daha bahalısını alsın, daha keyfiyyətlisini. Düzdür? Yəni bax bunları düşünmək əvəzinə bizdə vətəndaşdan necə pul alaq, necə dolduraq, necə büdcə. Büdcə doldurulur, lap yaxşı. Sonra belə büdcə də sizə xərclənir də, lap yaxşı. Büdcə bizə, hanı da bizə xərclənən büdcə? Pensiya artırılmır, minimum əmək haqqı artırılmır, hə? Sosial təminatlar o gün Əli Əsədov baş nazir oxudu parlamentdə. Sosial müdafiə sahəsi büdcədə 4-cü prioritetdir, 4-cü. Yəni ona qədər 3-ü var hələ. Yəni bizim yaşayışımız, yeməyimiz, içməyimiz dövlət üçün 4-cü prioritetdir. Yəni bəs və yaxud da tibbi sığorta 400 milyon azaldırlar ki, bəs hanı bu büdcə bizə gəlirdisə? Keçən bundan az vergi verirdik, bundan az gömrük ödəyirdik, bundan az cərimə verirdik. Heç olmazsa sosial, belə deyək də, o tibbi sığorta falan var idi. İndi bilirsiniz də, yəni 3 il ərzində hələ bu faizlər artacaq. 7%-ə Bəli, 7%-ə qədər qalxır. Bizi hələ Yəni 2027-2028-ə daha Bəli, bəli. Və vəziyyət 400 manat alandan sən deyirsən ki, 7%-ni ver mənə. Qardaş, bu nə 400 manatın üstü, əksinə sən də bir 700, belə deyək də, bir 7% sən əlavə verməlisən ki, get dolan. Yəni, bilirsiniz, ona görə Ləman xanım, mən düşünürəm, bax, parlamentdə də mühit yoxdur. Parlamentdə, bax, görürsünüz, 2 dənə sual verilən nazirlər əsəbləşmişdi komitədə. Bilmirsiniz, danışırsınız, bir deyil, məlumatları hardan alırsınız. Elə bir parlamentə yuxarıdan aşağı baxırlar. Elə baxırlar da. Parlament sizin gətirdiyiniz... Parlamentarlar artıq dinlənmirlər ki, nazirlər telefonlarımızı qaldırmır, suallarımızı eşitmir. Belə baxanda nazirlərin gətirdiyi o kağız kağızdır. Parlamentarlar, Milli Məclis, millət vəkilləri səs verənə qədər o kağız kağızdır, söz yığınıdır. Təbii, təsdiqə qədər. Təsdiq olunandan sonra qanun olur, büdcə olur. Bəli. Sən kimi qoyub kimə danışırsan? Yəni bax, biz ona görə deyirik ki, Ləman xanım, müxalifət dövlət idarəçiliyində olmalıdır. Olmalıdır ki, bu iqtidardakıların qulağı acı söz eşitməyi öyrənsin. Acı söz deyəndə, yəni tənqidi öyrəşsin. Ki, qardaş, mənim səninlə heç bir alış-verişim yoxdur. Səndən heç qız almışam, nə qız vermişəm, nə alver eləmişəm, nə şirkətim var, səndən qərəzim də yoxdur. Yolda da görsəm, salam da verəcəm, salam da. Amma bu işdir. Yəni bu siyasətdir, bu xalqdır. Sən elə sənəd hazırlayıb gəlib xalqın qabağına çıxırsansa, hazır olmalısan ki, sənə sual verəcəklər.